Bir qəşəng bir şeir deyəsən bizim üçün. Səndə belə bir şeir var idi, Elvin. Bəli. Deyir, bəxtim ağ səmada qara buluddur. Təhliyim hər şeyə elə subutdur. Atam istəmədi, anam unutdu. Məni kim sevdi ki, sən də sevəsən. Keçmişin səsi var ayaqlarımda. Yaxına gəlməyir uzaqlarımda. Yadına salmayır uşaqlarımda. Məni kim sevdi ki, sən də sevəsən? Həyata gəldiyim gündən küsmürəm. Səndən incimirəm, səndən küsmürəm. Saçımda ağaran dəndən küsmürəm. Məni kim sevdi ki, sən də sevəsən? Dərdin atəşində pişən adamam. Ağlayan adamam, gah şən adamam. Allahın gözündən düşən adamam. Məni kim sevdi ki, sən də sevəsən? Elvinin bildiyim qədəri ilə yazdığı şeirləri Arif Səlimov bəstələyir. Bəli, bəli. Düzdürmü? Bu